Qarabağa neft və qazın nəqli hələ başlanılmayıb. Əlbəttə, Qarabağın hazırda tərəfimizdən yenidən qurma işlərinin aparıldığı hissəsində qaz xətlərinin inşası planımızdadır. Biz elektrik stansiyalarını inşa edirik. Həcm o qədər də böyük olmasa da yeni 20 megavatlıq stansiya ötən il inşa edilib və bu il daha bir 25 megavatlıq stansiya istifadəyə veriləcəkdir. Bütün Qarabağ və Şərqi Zəngəzur elektrik xətləri ilə birləşdirilib. Bəzi hallarda həmin elektrik xətləri ilin 6 ayı qarlı olan 3500 metrlik dağlar üzərindən salınmalı olur. Yəni, elektrik enerjisi təminatı var. Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan ərazilərə gəldikdə, biz ora enerji nəql etmirik. Lakin Ermənistandan Xankəndiyə gedən qaz xətti bizim nəzarətimizdə olan ərazidən keçir. Bu yaxınlarda orada qəza baş vermişdi və bir neçə gün ərzində qazın nəqlində fasilə yaranmışdı. Təəssüflər olsun ki, bizi dərhal orada humanitar fəlakətə səbəb olduğumuzda ittiham etdilər. Bu bir daha ikili standartlardır. Çünki birinci Qarabağ müharibəsi başlayanda ermənilər Azərbaycanın əsas ərazisindən Naxçıvana gedən qaz xəttini kəsdilər və 15 il ərzində o zaman 400 min əhalisi olan Naxçıvan təbii qazsız yaşamalı oldu. Orada qış sərt olur. Temperatur mənfi 30 dərəcədən aşağı düşür və heç kəs Ermənistanın Naxçıvanda humanitar fəlakətə səbəb olmasında ittiham etmədi. Yalnız 2005-ci ildə biz İranla razılığa gələrək ora qaz kəməri inşa etdik və bugün Naxçıvan 100% qazla təmin edilir. Biz isə nə etdik? Biz Ermənistandan Qarabağın Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan hissəsinə gedən kəməri təmir etdik və qazın nəqli bərpa edildi. Mən bilmirəm gələcəkdə necə olacaq. Bizim enerji ehtiyatlarımızdan istifadəyə ehtiyac yaranarsa, bu daha rahat ola bilər. Çünki Ağdamdan Xankəndiyə qazın nəqli daha ucuz başa gələr. Nəinki həmin qazın Rusiyadan Gürcüstana, oradan Ermənistana və daha sonra isə Azərbaycana, Xankəndiyə nəqli. Yəni, belə bir müraciət olsa, biz onu nəzərdən keçirərik.